özləri yeyirlər. Yeyirlər. Rasim Bax, Quliyev baxma. belə Quliyev Rasim zat yeyir. Quliyev Rasim hara aldı? Ağcabədi rayon rəsbərlər kəs sakinidir. 80 neçə yaşı var, o adam elə ölüncən elə işləyir. Mən bilmirəm. İndi bələdiyyənin qardaşı Zahar müəllim var, birilərim onu da gətirib Süldən rəsbərlərə baxır. O da nə bilir ki, rəsbərlərdə kimin yerişir, kimin yerişmir. Ağcabədi rayonunun Rəncbəllər kəndində ciddi su qıtlığı yaşanır. Kənd sakini Həsənov Bayram Səmədoğlu və digər yerli sakinlərin bildirdiyinə görə su çatışmazlığı səbəbindən təsərrüfat sahələrini suvara bilmirlər və əkinləri məhv olmaq təhlükəsi ilə üz-üzədir. Sakinlər məsələ ilə bağlı dəfələrlə Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynova və Ağcabədi rayon su idarəsinin müdiri Asəf Quliyevə müraciət etdiklərini bildirirlər. Lakin sakinlər iddia edir ki, müraciətlərə baxmayaraq aidiyyatı qurumlardan heç bir köməklik göstərilməyib və problem həllini tapmamış qalır. Ağcabədi rayonunun rəhbərlər kəs sakini Həsənov Bayram Səmədoğlu. Mən bura 2023-də taxıl əkmişdim. Taxılı əkdim, 2024-də getdim Bakının yanına. Azər Bayramovda oradaydı, qəbulda. Ağcabədi icra başçısı Rafil Hüseynov. Rafil Hüseynovun yanına qəbuluna. Azər Bayramovda oradaydı, qəbulda. Neyse, orada dedi, qapı təmin gedir 3-4 gün. Başçına dedim cənab başçı, qarğa parlağı. Dedi, gedin qarğanın qulağına deyin ki, 3-4 gün qapı təmin gedir. Bunu başçı bana dedi. Mən də eləmədim tənbəlliyi, mən də gəldim, gələn həftə gəldim qəbula. Dedim cənab başçı, getdim qarğanı tutdum. Qarğa da bana dedi ki, harada Ağcabədi rayonunun yekələri, suya baxanı, nə bilim, başçısı, yekələr. Yəni bu motor 2022-dən yanıb, haradadır bu yekələr? Ağcabədinin yekələri. Belə dedim, mən qarğa sözü deməmişəm. Dedim cənab başçı, mənim səs yazım oradadır. İndi sizin səs yazınız orada var. Yəni dedim, yəni onu silib də, yəni orada yoxdur. Sonra təkrar aradan bir müddət keçdi. Həmən o qarğadan sonra neçə dəfə getdim, gəldim. Sonra məni getdim qəbula bir neçə dəfə. Gedəndə dedi, ay Seyid, özüm də Seyidəm. Dedi, çubuğuna dadına köməklik edin. Burada qələminə dadına bu işçilər, burada işləyənlər köməklik eləyir. Bu da mənə belə deyəndə, mən də dedim, nə deyirəm ki, cənab başçı, biz də eləyirik, burada odur. Belə deyəndə, sonra elə belə qaldı. Sonra bir dəfə də getdim qəbula, qardaşım da getmişdi. Orada qışqırmağını eləyəndə çöldə. İçərdə deyirlər ki, o səsi gələn kimi deyirlər Seyid. Adımı verməyiblər. Adımı verməyiblər, deyirlər Seyiddir. Amma qışqıran da obrisiydi. O qardaşımıdır. Nəysə adımı demədilər, mən də getdim. İçəri girəndə bana dedi ki, bunu salın içəri. Getdim 10 gün əvəzinə, 8 gündə yatdım, haqsız. Sonra çıxandan sonra təkrar bir də qəbula yazıldım. Getdim içəri. Dedim ki, mən salam verdim ofis içərdə. Dedim, mən getdim, haqsız yatdım. Amma mən haqsız yatdım, tapşırdım o babalarımın cəddinə. Elə belə dedim, çıxdım. Nazir gəlmişdi oraya 2023'də. Getdim orada, qəbula da getdim. Azər Bayramov da oradaydı. Getdim orada, dedim, cənab Nazir, bizim motor çəkilib 2019'dan 20'də qalıb yarımçıq. Bizim durma qalıb elə-belə, kəndin içində çəkilib qalıbdı. Xahiş edirəm buna bir köməklik. Elə qalıbdı, elə 2019'dan 20'də çəkilib durma yarımçıq qalıb. Harada bir 3 kilometr yarım durma lazımdır ki, əlavə çəkilə, yəni bu yerlərimiz suaraq. Oradan elə bilən ki, bax bizim yerlərdə yandıran, anardı. Ondan, orada idarədə elə Kənan yalandan danışır, elə yalandan. Rasim. Quliyev Rasimdir. Quliyev Rasim. Quliyev Rasim hara aldı? Ağcabədi rayon Rəsbərlər kəndindən. 80 yaşı var. 80 yaşı var. Deyirəm, ta elə bunu öləndə də turbaların yanında qabısanlığımız var. Yolun qırağında. Sülünəli Rəsbərlər arada. Deyirəm, belə bunu yönün. Öləndə də qoyarsız turbalara sar elə. Turbalara gözləyər. Ta bu durmadan əl çəkmir. Əl çəkmir, oğul yaşında uşaqlarla rumka vurur. Həmən o Quliyev Rasim, oğul yaşında. Pulu alır elə bir uşaqlardan,
su pulu. Divarını ayağlar, suyu ver heylelerle mənim kimisine de koymur gələr. Cənab prezidentimiz deyir, her şey ekin, pambıq ekin, her şey ekin da, yani bitki ekin dolanın. Demir ailə bircə gedir pambıq ekin. Deyir pambığa mən suyu verirəm batsı. Takıl, yonca deyir mənlik deyil. Su mənlik deyil onu. Ama pambığa deyir veririm. Pambığa vereceğim. Gedin onda deyir, Asaf müəllimdən alın. Asaf müəllimdəki su vermir. Gedirəm qəbuluna deyir ki, suyla əlaqədar mənim yanıma gəlməyin. Asaf Quliyev. Asaf Quliyev. İcra Ağcabədi'nin su rəisidir da o. Su müdürü. O turbadan heç adama sahaya vermədilər yerlərin başına salaq. Amma cəmaatın əmlək payıydı o. O turbanı nə elədilər bilmirəm. Asaf müəllim gələndən sonra turba yox oldu. İndi kəndin içində xarab yeri var, onu kəsib daşıyırlar. Anar müəllim aparıb qıyamadınıya. Rəşvərlər durbasa deyir qıyamadınıya. Ağcabədiyə ora bura. Rəşvərlər də vermirlər. Sonra Quliyev Rasim işlək turbanı aparıb keçənlərində 102-ni də yığdım. Neçə dəfə müraciət elədim. İşlək turbanın dirsək, qol var, dirsəkdir. Həmən turbanı aparıb yerinin başına salıb. Mən, bax, bu kanal arxı, bax bu daha, bax belə vəziyyətdə bundan su gəlmir. Kanal arxı. Dik qapılar var, qapılar. 9 dənə dik gələn qolda qapı var, simentdir. Siment görünmür, bax siment məhv olub gedib. Artdakı kanal arxı, bax bu vəziyyətdədir. Bax bu daha, çəkər, bax belə. Bax bu daha, pozulluqdur. Batıb məhv olub gedib, bunu dəyişdirmirlər. Amma kanal altında Təzəkəndin kanalın simentlərində, qapılarını da hamısını təzələyiblər. Amma bizim bax dik gələn qol qapıdır, bax bu daha. Hamısı məhv olub gedib, qapılar yoxdur. Eləsi var, dibinə palço yığırıq. Yəni belə vəziyyətdədir. 9 dənə qapıdır. Dik gələn qolda qapının biri işləmir. Hamısı xarabdır. Dəmiri yoxdur. Dəmir qoyuruq, palço yığırıq, muşok qoyuruq qapının ağzına. Yəni olan suya, yəni su da yoxdur. Su, turbamız xarabdır, yəni gəlib çıxmır bura. Bax bu da, xahiş edirəm, baxın, cənab prezident İlham Əliyev, cənab Mehriban xanım, su nazirliyi. Yəni xahiş edirəm, bax bu vəziyyətə baxın, bax, bunu sizə deyən yoxdur. Özləri yeyirlər. Rasim Quliyev baxma. Belə, Quliyev Rasim zat yeyir. Quliyev Rasim hara aldı? Ağcabədi rayon rəsbərlər kəs sakinidir. 80 neçə yaşı var, o adam elə ölüncən elə işləyir. Baxan yoxdur. Xahiş edirəm prezidentimiz İlham Əliyev, Mehriban xanım, su naziri. Xahiş edirəm buna bizə kömək edin.